Hulusi Akarı Heydər Əliyev adına hava limanında Azərbaycan Müdafiə Naziri Zakir Həsənov qarşılayıb. Hər iki nazir digər vəzifəli şəxslərlə birlikdə ortaq mərkəzdə xidmət edəcək Türkiyəli hərbiçilərlə görüşüblər. Hulusi Akar çıxış edərək bildirib ki, Azərbaycan-Türkiyə qardaşlığı əbədi və sarsılmazdır. Bunu hər kəs beynindən yazsın, heç kim unutmasın. Azərbaycan ordusu etməsi lazım olan yetdi. Azərbaycan əsgəri, Azərbaycanın azadlığı və müstəqilliyi, öz torpaqlarınızın yenidən azadlığa qovuşması üçün həqiqətən iman dolu sinənizi sipər etdin. Azərbaycan Müdafiə Naziri Zakir Həsənov çıxış edərək, qardaşlarımızı bugün burada görməkdən çox xoşbəxtəm deyib. Türkiyə həmişə bizim yanımızda olub. Türkiyənin prezidenti, müdafiə naziri və digər vəzifəliləri hər zaman Azərbaycana dəstək olublar. Türkiyəyə böyük dəstəyinə görə bir daha təşəkkür edirəm. Zakir Həsənov qeyd edib ki, Hulusi Akarın bundan öncəki səfəri zamanı Azərbaycanlı tankçı Valeh Məmiyevin onunla şəkil çəkdirdiyini xatırladıb və bildirib ki, həmin tankçı vətən müharibəsində şəhid olduqdan sonra cibindən nazir Hulusi Akarla olan şəkli çıxıb.